qaçdılar, bunların üstünə getdiyinə qora agah olublar, baxıblar və məni o gecə vaxtı əlil ola-ola heç bir yerə mən imza atmadan işdən qovulmuşam. O idarə öz şəxsinin, öz əlinin qayğısına qalmaqdan işdən qovub. Məhkəməyə müraciət etmişəm. Mən bu 4 ildə, mən 4 ildə mən məhkəmələrdə bütün distansiyaları keçmişəm. Şirvan şəhər sakini İbadov Zaur dövlət qurumunda xidməti vəzifəsini həyata keçirən zaman xəsarət alaraq əlil olub. Şikayətçinin bildirdiyinə görə idarədən ona qarşı haqsızlıqlar olub. Belə ki, İbadov Zaur yenidən işə qayıtdıqdan sonra idarədə baş verən haqsızlıqlar barədə prezidentə müraciət edib və nəticədə işdən qovulub. Mən 2000 İbadov Zaur Bəşiroğlu, Şirvan şəhər sakini 2015-ci il fevral ayının 24-də Azneft dövlətə məxsus Azneft İstehsalat Birliyinin qaz anbarlarında xidməti vəzifələrimi icra edən zaman şikəst olmuşam. Topuğum sınıb, 2 dəfə ağır əməliyyat keçirmişəm və şikəst olmuşam. Bu şikəstliyimlə bağlı mənim 10 ay xəstəxana rejimində yatmışam. 2 dəfə öz hesabıma, halbuki dədəmin bağını qorumamışam, dövlətin obyektini qorumuşam. Öz hesabıma 2 dəfə ağır əməliyyat keçirmişəm və onunla bağlı əlillik təyin olunub və idarənin mənə olunan haqsızlığına qarşı etdiyi haqsızlığa görə 20 gün, yanvarın 1-i, 2016-da yanvarın 1-i işə çıxmışam, yanvarın 20-si işdən qovulmuşam. Səbəbi də bu 20 günün arasında, cənab prezident, 20 günün arasında olunan haqsızlıqla bağlı sizə və Mehriban xanıma müraciət etmişəm ki, bu insanlar mənə qarşı belə bir haqsızlıq ediblər. Və onun da nəticəsində göndərilən məktublar bunların üstünə getdiyinə görə agah olublar, baxıblar və mənə onu gecə vaxtı əlil ola-ola heç bir yerə mən imza atmadan işdən qovulmuşam. O idarə öz şəxsinin, öz əlinin qayğısına qalmaqdan işdən qovub. Məhkəməyə müraciət etmişəm. Mən bu 4 ildə, mən 4 ildə mən məhkəmələrdə bütün distansiyaları keçmişəm, tamamlamışam hər birin. Zahir İbadov bildirib ki, Nazir Səlim Müslümov da onun bütün müraciətlərini cavabsız qoyub. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Babacan oğlu kimi sizdən xahiş edirəm, mənə bir yol göstərilsin ki, mən bu məhkəməyə sübut üçün mən hansı sənədləri təqdim etməliydim bundan artıq. Əmək zədəsi almışam, iş vaxtı, xidmətin vaxtı şikəst olmuşam. Sosial Nazirliyin mənə verdiyi əlillik kitabçası. Ümumi xəstəlik, halbuki əmək zədəsidir bu. Müəssisənin işlədiyim təşkilatın əmək kitabçamda etdiyi qanunsuzluq, dərəcəmə dəyişiklik edib sonradan konversiyanı qeyd ediblər. Bunlar sübut deyilmi? Mən bundan artıq nə sübut etməliyəm? Mən bütün idarələrlə, təşkilatla, Allah Səlim Müslümova lənət eləsin. Səlim Müslümovla mən o qədər məşrublaşmışam, gəncliklə mən sevgilimlə bu qədər məşrublaşmamışam. Mən sübut üçün mən nə təqdim etməliyəm ki? Əmək kitabçamda dərəcəmə dəyişiklik ediblər. Əlillik vəsiqəsi Sosial Nazirliyin verdiyi əlillik vəsiqəsi ümumi xəstəliklərdir. İşlədiyim idarə məni əlil kimi qeydiyyatına almır və məni sənədlərimin yarısı da əmək sənədəsi konversiya ilədir. İndi xahiş edirəm sizdən, cənab prezident, mənə ən vacib olan məqam budur. Mən SOCAR-ın təhlükəsizlik idarəsinin işçisi olaraq uçota düşüb təqaüdə çıxmaq əvəzinə məni bir özəl konversiya sənədlərimin yarısı ümumi xəstəlikdir, tibbi vərəqələrimdə də ümumi xəstəlik qeyd olunub. Digər sənədlərin də yarısı saxta təhqiqat aktı, iz aktı veriblər ki, əmək zədəsidir səndə. Halbuki mənə vacib olan bir şeydir. Cənab prezident, sizin, ulu öndərimizin təsdiq etdiyi qanunlar var. Bunların mənə etdikləri mənə qarşı olunan ədalətsizlikdir. Amma, cənab prezident, bu özbaşına məmurların bu etdikləri sizə qarşı olunan hörmətsizlikdir.